Bunu qeyd eləmək lazımdır ki, Ukraynanın nəhayət savaşdan 2 il yarım keçəndən sonra olsa da F-16-ları alması savaşda yeni bir mərhələdir. Bilirsiniz, bu Ukraynanın indiyə qədər xəyal elədiyi, almağı ən çox arzuladığı silahı aldığını göstərir. Onların sayı hələ ki azdır. Verilən məlumatlara görə Bloomberg agentliyi deyir ki, hələlik 6 F-16 gəlib Ukraynaya və ilin axırına qədər də cəmi 20 olacaq. Baxmayaraq ki, 86 F-16 ilə bağlı qərar var, əslində daha çoxu vəd olunub. Amma bu ilin axırına qədər cəmi 20-si Ukraynaya verilməsi nəzərdə tutulur. Amma buna baxmayaraq baş verən hadisənin önəmi çox böyükdür. Bilirsiniz, ən çox önəmi nədədir bu F-16-ların Ukraynaya verilməsinin? Yəni, bütün tabular, qərb ki, öz-özünə hansı tabuları qoymuşdu, qırmızı xətlər qoymuşdu. Əvvəl başlayırdı, nə bilim, tank vermək olmaz, verdi. HIMARS vermək olmaz, verdi. Patriot vermək olmaz, verdi. Ən axırıncısı da bunun həmin bu F-16-lar idi ki, F-16-ları vermək olmaz, bu birbaşa hücum silahıdır və çox təhlükəli silahdır. Artıq onu da verdilər. Bu onu göstərir ki, Ukrayna təpədən dırnağa qərb silahları ilə artıq silahlanır. Yəni, əllərində olan əsgərin həmin o atıcı silahlardan başlayaraq, Javelinlərə, demək, Stingerlərə, oradan zirehli texnikalara, Leopardlara, Marderlərə, oradan deməli Atakams raketlərinə, Storm Shadow raketlərinə və ən müxtəlif deməli hücum silahlarına və o cümlədən Patriot Iris-T sistemlərinə, hava hücumundan müdafiə sistemlərinə, NASAMS-lara, SAMP-T hava hücumundan müdafiə sistemlərinə və nəhayət F-16-lara. Yəni NATO-nun digər ölkələrinin hansı silahı varsa, məsələn, Almaniyanın, Porşanın, Hollandiyanın, artıq Ukraynanda həmin silahları var. Burada yalnız istisna son model F-35 kimi müasir silahlardan istisna gedir. Amma belə götürəndə artıq, deməli, bütün qərb silahları Ukraynaya verildi. Və bu 6 F-16 simvolikdir. Ardı gələcək bunun. Baxın, məsələn, ötən il, bir il bundan qabaq, Ukrayna ordusu yay hücumuna hazırlaşanda hamı böyük maraqla gözləyirdi ki, Ukraynaya 200-ə qədər qərb tankı veriləcək. Həmin o Leopardlar, Abramslar, Challengerlər, 200-ə qədər bütövlükdə qərb tankından söhbət gedirdi. İndi neçə vaxtdır artıq o söhbət yoxdur. Amma vaxtaşırı siz izləsəz xəbərləri, məsələn, mən baxıram, mən xəbər tuturam, artıq təkcə Almaniya, Hollandiya və Belçika ilə birlikdə 80-ə qədər Leopard hazırlayır verməyə Ukraynaya. Oradan İspaniya Leopard tankları göndərir, başqa ölkələr göndərirlər. Deməli, o proses davamlı gedir, artıq o xəbər olmur. Bax, nəyə vurğulamaq istəyirəm? Hansısa texnika verilməyə başladısa, HIMARS-lar əvvəl hadisə edir veriləndə. İndi sadəcə ehtiyac yarandıqca əlavəsi verilir. Atakams raketləri, əvvəl hadisə idi bu, ilk dəfə veriləndə. İndi qurtarır, yeni partiyalar gəlir. Patriot raketləri qurtarır, yeni partiyalar gəlir. Yəni, F-16-lar bundan sonra Ukraynada bitməyəcək. Bax, bunu vurulamaq istəyirəm. O 6 dolar, 16 dolar, 26 dolar, amma hamısı bu olmayacaq. Onun ardı gələcək və F-16-lar tədricən Ukrayna səmasında üstünlüyü qazanacaq. Nəyə görə tədricən? Bunu da açıq deyək ki, düzgün istiqamətdə getsə də, Qərb ölkələri, ABŞ başda olmaqla, amma bunu etiraf eləmək lazımdır ki, lənk hərəkət edirlər, çox ehtiyatlı hərəkət edirlər və silahlar az-az verilir, gec verilir və məsələn, bu ilin yazından Ukraynaya çox ciddi strateji hava hücumundan müdafiə sistemləri vəd olunub, 4 batareya, demək, Patriot hava hücumundan müdafiə sistemi və 1 batareyada SAMP-T strateji hava hücumundan müdafiə sistemi vəd olunub, onun biri gəlib çıxıb. Baxın, aprel ayından bu vəd verilir, hələ biri yalnız Almaniyanın verdiyi batareya gəlib vurulub. O cümlədən, yazdan gələn həmin o Atakams raketləri ilə ki, S-300-lər, S-400-lər vurulmalı idi ki, F-16-lar sərbəst uça bilsin, o iş başa çatmayıb. Hələ nə qədər Rusiyanın hava hücumundan müdafiə sistemləri vurulmamış qalır. O cümlədən, hələ Kırımın özündə, nəinki Rusiyanın Ukraynaya yaxın bölgələrində, hətta Kırımın özündə, Donbasın özündə nə qədər S-300, S-400 vurulmamış qalıb. Yəni, biraz ləh gedir proses, bunu da biz etiraf eləməliyik. Ona görə də, deməli, gələn F-16-lar gələn kimi nə onların sayı buna imkan vermir, nə də dediyim həmin o obyektiv səbəblərdən yeni bir hücum mənası kəsb eləmir. Burada açığı, belə deyək,
aşırı gözləntiyə düşmək lazım deyil. Amma bu gələn F-16-lar nə edəcək? Bunlar ilk olaraq Ukraynanın səmasında təhlükəsizliyi artıracaq. Hava hücumundan müdafiə sistemi kimi F-16-ların qabiliyyətləri var. Baxın, biz yada salaq, deməli, İrandan İsrailə atılan 300-ə qədər raket və puaları, onların böyük bir hissəsini İordaniya ərazisindəki F-16-lar vurub saldılar. Yadınızdadır, elə mi? Deməli, F-16-ların belə bir qabiliyyəti var. Yəni, onları ancaq belə hücum silahı kimi, rəqib düşmən təyyarələri vuran silah kimi təsəvvür eləmək lazım deyil. Onlar həm də hava hücumundan müdafiəni təşkil edirlər və bu baxımdan F-16-ların Ukraynaya gəlməsindən sonraki bir gündə Rusiya 89 şahid göndərdi Kiyevin üzərinə, onun biri də yerə düşmədi, hamısı vuruldu. Burada əlbəttə ki, F-16-ların rolu var idi. Deməli, birinci mərhələdə Ukraynanın hava hücumundan müdafiə sistemi güclənəcək, F-16-lar nəyi dəyişəcək? İkinci, onlar sərhəd bölgələrə yaxın uçmaqla Rusiyanın böyük bir üstünlüyünə hələlik ciddi təhdid yaradacaqlar. Hələ demirəm ki, bu 6 təyyarə ona kifayətdir ki, tam aradan qaldırsın, ona biraz vaxt gedəcək, yenə də bir aylar gedəcək. Heç olmasa 1-2 eskadrilya F-16 olmalıdır ki, o KAP bombalar ki var, onu Su-34, Su-35 vasitəsi ilə atırlar, idarə olunan bombalar. O bombalar 300, deməli 500 kilogram, ton yarım, 3 ton ağırlığında bombalardan gelir. Rusların ən böyük üstünlüyü odur. Deməli, onu atan təyyarələr bir müddətdən sonra F-16-lar tərəfindən vurulacaq. Onda nə olacaq? Ya həmin o Su-34-lər əsasən atırlar bu bombaları, ya o Su-34-lər daha qalxmayacaqlar göyə, onu qorumaq istəyəcək Rusiya. Beləliklə, o böyük dəqiq bombaları ata bilməyəcəklər. Hansılar ki, Ukraynaya ən böyük zərbəni son bir ildə onlar vurur. Bax, həmin o FAB bombaları eşidirsiniz, dediyim kimi 500 kilogramdan 3 tona qədər müxtəlif şəkili bombalardır. Amma indi onları düzəldirlər, Ruslar köhnə silahlardır əslində, köhnə bombalardır və dəqiq olmayan silahlardır. Amma indi ona balaca bir əlavə eləyib, modifikasiya eləyiblər, indi o çox dəqiq gedir. Və Ukraynaya böyük itkilər verir. İndi onun qarşısı alına bilər. Bax, bu çox böyük uğurdur. Amma Ukraynanın daha böyük uğurları üçün F-16-ların da sayı artmalıdır, Patriotların da sayı artmalıdır, Atakamsların da sayı artmalıdır, o səfərbər olunan 100 minlərlə Ukraynaya təlim verilməlidir. Bu, biraz vaxt aparacaq. Ona görə də qısa müddətdə nəticə gözləmək lazım deyil. Zelenskinin sülh barədə axır vaxtlar çox danışmağı nə ilə bağlıdır? Bir neçə faktor var burada. Biri ondan ibarətdir ki, deməli, Rusiya işğalçı olsa da, mən sülhə razıyam, amma Zelenski sülhdən qaçır deməklə, belə deyək, münaqişə bölgəsindən uzaqda olan, xüsusilə o qlobal cənub deyilən ölkələr ki var, inkişaf etməkdə olan ölkələrdir, Afrika ölkələrdir, Asiya ölkələrdir, onların bir xeyli hissəsini aldada bilir ki, baxın, istənilən müharibə sülhlə qurtarmalıdır. Mən deyirəm ki, mən masada varam, sülhlə həll eləyəm, amma Zelenski fərman verib, bizlə danışıq aparmağı belə qadağan edin. Həmin o kənar dövlətləri bu şəkildə yoldan çıxarır Rusiya. Bu nədə göründü? Müharibənin ilkin başladığı mərhələdə Rusiyanın işğalçılıq hərəkətlərini Birləşmiş Millətlər Təşkilatının baş məclisindəki səsvermələrdə 140-ın üzərində ölkə pisliyirdi. Artıcı olaraq bir neçə səsvermə oldu. 141-143 səslə Ukraynanın ərazi bütövlüyünə dəstək çıxırdı. Amma məsələn bu İsveçrədə Ukraynanın təşəbbüsü ilə keçirilən sülh sammitinə yalnız 80-ə qədər ölkə gəlib iştirak elədi. Deməli, o ölkələrin bir çoxunu Rusiya o şəkildə yoldan çıxartdı ki, bunlar sülh məsələsində səmimi deyirlər, heç bizi çağırmırlar ora, ümumiyyətlə masaya oturmurlar bunlar. Ona görə də birinci bizi ilə masaya oturmalıdırlar ki, bu sülh məsələsini biz həll eləyə bilək. Bax, bu argumenti Rusiyanın əlindən almaq istəyir, dediniz ki, bu bir əsas səbəbdir. İki, Trump hansı ki bugün ABŞ-da yenidən prezident seçilmək şansları realdır. O tələb edir ki, sülhlə bitsin bu münaqişə və o deyir ki, mən seçilən kimi hər iki tərəfi masaya otuzduracam. Zelenski indidən elə mövqe seçir ki, Trump birdən gələrsə, elə olmasın ki, bu 180 dərəcə mövqeyini dəyişdi. Çünki ABŞ-ın belə deyək, istəyindən kənara çıxmaq da çətindir bu qədər. Ciddi asıllığı var Ukraynanın, ABŞ-ın hərbi yardımlarından. Amma eyni zamanda o da düzgün olmaz ki,
birdən-birə yalnız ABŞ-ın dövlət başçısının istədiyinə görə mövqeyini 180 dərəcə dəyişsin. Sanki ona öz siyasətini hazırlaşdırır. Və nəhayət, qərbdə və elə Ukraynanın özündə də, axı Rusiyanın trolları işləyirlər, özü də dil eynidir, Ukraynada indi dövlət səviyyəsində imkan verilməsə də, amma Ukraynalıların hamısı rus dilini bilir. Deməli, rus dilli trollar bütün sosial şəbəkələrdə böyük iş aparırlar. Ukraynada Zelenski hökumətinə qarşı ki, bəs sülh yolu ilə həll eləmək olar, amma Zelenski və onun komandası sülh yolunu istisna edir. Müəyyən qədər xalqa müəyyən şübhələr, şübhə toxumu səpə bilirlər insanların beyninə. Demək, bu faktor da var. Eyni zamanda Avropada müəyyən yorulma effektləri də var. Orada da xeyli adam çıxıb ki, bəs yorulmuşuq, nə qədər onlar, nə qədər xərc etdi, nə qədər silah getdi, nə qədər insan öldü. Bu bir sülhlə həll olunsun. Ona görə də Zelenskinin sülh yolunu mümkün sayması barədə danışıqları bu faktorları zərərsizləşdirməkdən ötürüdür. Nədən ötürü deyil bəs? Zelenski və onun hökuməti, Ukrayna xalqı sülh yolu adı altında Putinin təqdim elədiyi ultimatumu qəbul etmək fikrində deyirlər. Rusiya necə görür o sülhü? Rusiya deyir ki, artıq Rusiyanın nəinki de facto işğal elədiyi bütün ərazilər, hələ işğal eləyə bilmədiyi, deməli, Donetskin ərazisini də, Xersonun, Zaporojyenin ərazisində, hansılar ki, konstitusiyası daha artıq daxil edib ki, bunlar Rusiya ərazisidir, onların hamısını təhvil verməlidir Ukrayna, hə, ondan sonra yerdə qalan ərazilərlə gedin yaşayın. Ukrayna bunu qəbul eləməz. Baxın, ən son sorğulara görə Ukrayna xalqının 83% hər hansı torpaq güzəştini mümkün saymır. Ona görə də, yəni Rusiyanın tələb elədiyi formada və avtoritarların dünyanın hər yerində ürəyindən keçən formada Ukrayna xalqının torpaqları bahasına, yəni Rusiyanın qələbəsi ilə bir sülh indiki mərhələdə mümkün deyil. Mən inanıram ki, gələcəkdə də mümkün olmayacaq. Ukrayna öz torpaqlarını azad eləməkdə israrlıdır. Və Ukraynanın əldə elədiyi qabiliyyətlər, silahlar, həyata keçirdiyi səfərbərlik o imkanları Ukraynaya verir. Rusiya isə tükənir. Baxın, biz bu barədə çox danışırıq. Son məlumatı sizinlə paylaşmaq istəyirəm. Avqust ayının 1-dən Rusiyada orduya getməyə müqavilə imzalayan hər bir, deməli, potensial hərbçiyə, yəni orduya qoşulan hər bir şəxsə 400 min rubl federal büdcədən, 400 min rubldan az olmayaraq da yerli büdcədən pul veriləcək. Sadəcə müqaviləni imzaladığına görə, yəni 800 min rubl, təqribən 8-9 min dollar sadəcə o müqaviləni imzaladığına görə, aylıqlara dəxli yoxdur. Bir dəfəlik adamlara pul verəcəklər. Faktiki, sanki belə bir, belə deyək, muzlu qatil pulu kimi bir puldur. O qədər böyük puldur ki bu. Biz bu barədə danışmışıq. Moskvada ümumiyyətlə qalxıb bu 2 milyonu ayı. Başqa bölgələrdə, deməli, ayı 1 milyon rubl ayı. Yəni 10 min dollar bir ayına. Bu, o qədər böyük pullar xərcləyir Rusiya bu işə. Bu onu göstərir ki, artıq Rusiyada o cəbhədə hər gün itirdiyi hərbçilərin yerini dolduracaq qədər orduya qoşulan adam tapılmır. Deməli, artıq Rusiyanın hətta insan potensialı da tükənir. Ona görə də Rusiya tələsir, Ukraynanın itkiləri böyük olsa da, Ukraynanın güzəşt eləmək imkanı yoxdur. Çünki orada güzəşt eləsən, gərək torpaqdan eləyəsən. Rusiyanın güzəşt imkanı var, istənilən zaman Ukraynanın işğal elədiyi torpaqlarından çıxıb, deməli, sülhlə bu müharibəni başa çatdıra bilər. O, başqasının torpağından çıxmalıdır. Ukrayna isə güzəşdə getsə öz torpaqlarını verməlidir və mən bu gün üçün deyirəm ki, bu qədər etkilərdən sonra da qəhrəman Ukrayna xalqının 83% bu qədər etkilərdən və bu qədər də gözlənilən etkilərdən baxmayaraq, deməli, torpaqdan pay olmaz deyir.